ziravaçımın yanına. Ziravaçımda mənə qovladılar, Cəlilabadın xəstəxanasına. Orada dedim ki, mənim xəstəliyimə görə mənə müalicə edir. Yəni də mənə biri pul istədi, rüşvət istədi, biri mənim də pulum yoxdur. Kanalımıza Cəlilabad rayon sakini İqbal abiyə müraciət edərək bildirir ki, o xəstədir və xəstəliyi ilə bağlı xəstəxanaya müraciət edib. Lakin ona baxılmadığını və ondan xəstəxanada rüşvət istədiklərini deyir. Şikayətçi heç bir yerdən gəlirinin olmadığını və baxımsız vəziyyətdə yaşadığını deyir və üzünü Azərbaycanın xeyirxah şəxslərinə tutaraq yardım istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Cəlilabad şəhər Səməd Vurğun küçəsi. Mən keçən səfər getdim icra hakiminin yanına. İcra hakimdən mənə qovladılar, heç kim mənə yiyəlik eləmədi. Getdim, deyim, xəstəyəm, işləyə bilmirəm. Mən çəlimsizəm, qolum sınıb, qapı arxasında qalıb sınıb. Heç kim mənə deyiləmədi, heç yaxınına bıraxmadılar mənə. Mən qaldım belə pis vəziyyətdə. Gəldim xəstəxanaya, bura, Cəlilabad rayon xəstəxanasına. Orada dedim ki, mənim xəstəliyimə görə mənə müalicə edir. Yəni də mənə biri pul istədi, rüşvət istədi. Biri mənim də pulum yoxdur. Yəni mən o qədər acınacaqlı vəziyyətdə qalmışam ki, yəni mən özümə indi bir dəqiqə müalicə qalsın, öb tərəfə heç nə eləyə bilmirəm. Qolum belə, qara ciyarım belə gedirəm, heç bir qapı dikarı elədilər. Hara gedirəm, mənə qovladılar, qalmışam belə. İndi imkanlı qardaşlarımızdan, bacılarımızdan, yəni İmkan daxilində mənə kömək eləsinlər. Heç bir şey onlardan, yəni imkan daxilində. Yuxarıda Allah, aşağıda olar ki, onlar mənə kömək eləsinlər. Mən hara gedirəm, mənə qapı dışarı eləyirlər. Yəni qalqalı, qoğulu, haçlı qoğulamaq kimi çıxır da qoğulayırlar. İcra kimi belə, xəstəxana belə. Mən dərdimi kimə deyim, dərdimi ancaq yuxarıda Allaha, bir də ki, imkanını bacı qardaşlarımıza deyim.